Azerbaycan Devlet Ressamlık Akademisi'nin muhterem rektörü, bu etkinliğe katkı veren kıymetli sanatçı öğretim üyeleri, değerli katılımcılar. Türkiye Cumhuriyeti Devleti'nin kuruluşunun 97. yılında İstanbul Aydın Üniversitesi ve Azerbaycan Devlet Ressamlık Akademisi işbirliğiyle düzenlenen 29 Ekim 29 Sanatçı Uluslararası Sergi açılışını birlikte gerçekleştirmekten büyük onur ve mutluluk duyuyorum. Yaklaşık 1000 yıldan bu yana Anadolu topraklarında kök salmış büyük Türk milletinin 1. Dünya Savaşı sonrası Gazi Mustafa Kemal Atatürk'ün önderliğinde vermiş olduğu büyük mücadele sayesinde kurulan Türkiye Cumhuriyeti ilk yüzyılını neredeyse tamamlamak üzere. Türkiye Cumhuriyeti Devleti'nin kuruluş yıl dönümünde bu vesileyle 1918 yılında kurulmuş bulunan Azerbaycan Devleti'nin milli mücadelede kullanılmak üzere ülkemize yapmış olduğu mali desteği şükranla anıyor, kardeş Azerbaycan'ın işgal altındaki topraklarını geri alma konusundaki irade ve kararlılığını da büyük bir sevinçle takip ediyoruz. Yine Ermenistan'ın her zaman olduğu gibi sivillere yönelik gerçekleştirdiği katliamı da şiddetle kınıyoruz. Bu organizasyona Türkiye, Azerbaycan, İran ve Kuzey Kıbrıs Türk Cumhuriyeti'nden eserleriyle katılım sağlayan, emek veren akademisyen ve sanatçılara desteklerinden dolayı yürekten teşekkür ediyor. Ülkelerimiz arasında sanatsal, bilimsel, sosyal alanlarda benzer faaliyetlerin daha da artması dileğiyle saygılar sunuyorum. ...29 Ekim 1923 yılında Türkiye Cumhuriyeti'nin ilan edilmesi münasibetiyle Azerbaycan Devlet Ressamlık Akademiyası'nın ve İstanbul'un Aydın Üniversitesi'nin sənətçiləriyle birlikte təşkil olunan serginin açılmasını ve bu serginin uğurlu keçməsini diləyirəm. Arzu edirəm ki, bu sergi çok uğurlu keçsin. Eyni zamanda bu serginin iki xalqın sənət aləmində bir izi qalsın. Burada 29 Ekim doğrudan da maraqlı bir rəqəmdir. 9-un üstünə 2 gələndə 11 alınır və burada 2-1 rəqəmi var. Biri Azərbaycan, biri Türkiyə. Hər iki xalqın sənətçilərini uğurlu, deməli, sənət baxışları, sənət nəticələri arzulayıram. Uğurlu olsun bu sərgi. Türkiye Cumhuriyeti Devleti'nin 97. il dönümünə Azerbaycan Dövlət Rəssamlıq Akademiyasının və İstanbul Aydın Üniversitesi'nin bərabər təşkil etdikləri 29 Ekim 29 Sanatçı Beynəlxalq Rəssamlıq Sərgisinin bütün iştirakçılarını və təşkilatçılarını canı gönüldən salamlayıram. Türkiye Cumhuriyeti Devleti'nin qurucusu Mustafa Kemal Atatürk'ün Azərbaycan Cumhuriyyətinin qurucusu Məhəmməd Əmin Rəsulzadəyə yazdığı məktubla davam etmək istəyirəm. Məhəmməd Əmin bəy, mən dünyaya səndən 3 il öncə göz açmışam. Ancaq bütün türk aləmində türkün istiqlal bayrağını sən dalğalandırmışsan və bu bayraq enməsin deyə mən sənin əlindən alıb Türkiyənin üzərində dalğalandırmışam. Enməz demişsən və bu bayraq enməyəcək. Mustafa Kemal Atatürk. Bəli, bizim bu qədər dərin bağlarımız var ki, bugün də bu bağlar davam edir. Azərbaycanın torpaq bütünlüyü olan Qarabağ müharibəsində də Azərbaycana Türkiyə Cumhuriyyəti Devləti omuz verir, dəstək verir və bugün də sizlərin təşkil etdiyi bu sərgidə biz bir daha onu görürük ki, bu bayraq sənət dünyasında da dalğalanır. Rəssamlarımızın bugün çizdikləri əsərlərdə yenə də birliyimiz, bərabərliyimiz, qardaşlığımız dünyaya sənətlə də ədaləti və haqqı haykırışımızdır əslində. İnşallah düşünürəm ki, çox yaxın gələcəkdə bu sərgilər, bu uluslararası rəssamlıq festivalları, sənət festivalları Qarabağda olacaq inşallah. Və mən sonunda bir daha təşkilatçılara təşəkkürümü etmək istəyirəm. Bəxtiyar Vahabzadənin qələmə aldığı şeiri ilə
sizlərə veda etmək istəyirəm ki, Bəxtiyar Vahabzadə buyurur, birdir bizim hər halımız, sevincimiz, məlalımız, bayraqlarda hilalımız, Azərbaycan, Türkiyə. Ekim Türkiyə Cümhuriyyətinin yaranma gününü qeyd edirik, təbrik edirik. Allah dövlətlərimizi, millətimizi baki qılsın. Sevgilər, əziz Türkiyəm, həb ucal, həb yüksəl.